Özel müəssisədə çalışanlar da atalıq məzuniyyətinə buraxılacaq. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidmətinin mətbuat katibə Aynur Osmanqızı məlumat verib. Qərarlar ölkə üzrə hər bir müəssisəyə və quruma aiddir. Burada dövlət və özəl sektor arasında fərq qoyulmayacaq deyə o bildirib. Belə ki, həyat yoldaşı doğuşa və hamiləliyə görə məzuniyyətdə olan şəxslər doğum mərhələsində ananın doğuş üçün müraciət etdiyi xəstəxanadan arayış almalı olacaqlar. Həmin tibbi arayışı iş yerinə təqdim etməlidirlər. Sözü gedən arayış əsasında iş yeri ata namizədlərinə 14 gün müddətinə ödənişli məzuniyyət verəcək. Ödənişli atalıq məzuniyyətinin verilməsi qanunvericiliyə daxil edilir. Layihəyə əsasən atanın məzuniyyət pulu standart qaydada ödəniləcək. Bundan əlavə hər bir övlad üçün atalıq namizədi hüquqdan istifadə etmək mümkün olacaq.